Hüseyn bəy, süni intellekt həyatınıza, işinizə, hər şeyinizə daxil olacaq. Proses artıq başlayıb və dünyanın qabaqcıl ölkələrinin biznesləri inanılmaz bir yarış içindədirlər. Daha çox işi süni intellektə həvalə eləsinlər deyə, daha çox işi avtomatlaşdırsınlar deyə hazırda sizin iki seçiminiz var. Birinci variant ya əşi deyib olduğunuz yerdə olmaq ki, sabah gec ola bilər, ya da ki, bu gün mən işimi necə avtomatlaşdıra bilərəm? Necə eləyə bilərəm ki, minimum insan müdaxiləsi ilə işimdəki bütün proseslər avtomatik olaraq getsin? Nəticədə iş gecə hamı yatanda belə də davam eləsin. Hər şey saniyələr içində olsun və maksimum məhsuldarlıq, minimum xəta, maksimum qazanc olsun. İlkin bəy, bəs bununla bağlı siz nə təklif edirsiniz? Hüseyn bəy, biz Partner Pro agentliyi olaraq məhz bu işi görürük. Bizneslər, fərdi sahibkarlar bizimlə əlaqə saxlayır və biz onlara şirkətlərin daxilindəki prosesləri süni intellektin köməyi ilə necə avtomatlaşdırmaq olar, bu işdə onlara birbaşa dəstək oluruq. Qeyd edim ki, bizdə ilkin konsultasiya xidmətimiz ödənişsizdir.